Salam hörmətli izləyicilərimiz. Bu günləri Biləcərdə 298, 284 nömrəli məktəbə yaxın, mərkəzə yaxın belə bir ev çıxıb satışa. Buyurun, baxın, bura həyətidir. Bura giriş hissəsi. Buradan evin böyründə də yeri var. Evin görünüşü. Buyurun, baxın. Reşotkalarla belə qoyulub. Bura dəhlizidir, istipoldur buralar. Burada mətbəxidir. Bura sanitar qovşağı. Burada da qonaq otağıdır. Burada bir yataq otağı, otaqlar genişdir. Burada qladovka. Qalxaq ikinci mərtəbə. Burada ikinci mərtəbənin dəhlizidir. Burada sanitar qovşağı. Burada bir yataq otağı. Burada da bir geniş yataq otağı. Sənəd bələdiyyədir. Start qiyməti 135 min manata deyilir. Real alıcı endirim olacaq. Kimə maraqlı olsa səhifədə nömrə var. Buyurub əlaqə saxlaya bilərsiniz. Səyahəsində satışlar mülaki üzrə bizə müraciət edin. Tez bir zamanda satışına kömək edirik. Sağ olun.